Sabahın xeyir Cavid, sabahın xeyir. Sabahın xeyir Sevur, Allah yetirsin qardaş, Allah yetirsin, Allah yetirsin. Dostlar, sabah sabahdır, saat 4-dür, 4-ün yarısıdır. Əzandan sonradır, va. Balıqçılar yenə də iş başındadır, şərbətdə. Bəli, bəli. Hə, kirbə, nətərdir vəziyyət? Sağlığın, gözəlliyin bu, su. Hə. Sabah sabah əladır, nətər olacaq? Kirbə də lafat qazan qoymadı, qala yığılır. Lətirinə baxı, elə bil ötüşəcək. Şəyə gəlim. Kasimso təkərin götürüb gəlim. Hə, qardaşlar, bu da bizim günümüz, güzaranımız, çətindir. Gərə bu sabah sabah gələsən bu... Şehli-şehli. Hə, şehli-şehli, gün çıxmamış, hava şıqlaşmamış gərək suda olasan. Allah yalçın da üzünə qara çəksin, raçqımızı gətirib çıxanmaq. Hə, raçqı gözləyirik, hələ yalçın da ki, ləngidir bizi. Nə edir? Çəkin bu, lötkədir bu. Azərbaycanda. Allah yetirsin, Allah balığın ruhsun yetirsin. Amin Allah, amin. Hə, dostlar. Ay, bildi. Çəkək də nə bizi qarandıq da olsa, onsa görüşmür, nə qaraq? Deyişıqqın da, nə? Çəkək, ha? İşıqı versin, kimsə. Yaxşıdır, nə? Tanıyırlar Seymuru səsindən. Çətindir, balıq tutmaq çətindir, valla. Gərək sabah-sabah suda olasan, 4-də. Allah yetirsin, Danleşi. Amin. Əlaqə saxlayarıq, indi Allah balığını yetirər inşallah. İnşallah. Cabir, uğurlar qardaş, uğurlar. Sağ ol, hamımıza. O qamışlığı da çək, indi oradan çəkin tutacaq bir azdan. Qoy, 10-15 dəqiqə çəksin havaşıların və o qamışların dibindən çıxardacaq. Sarıq inşallah Allahın köməkliyi ilə o... Vırır, vırır. O şərbətin deşiyindən də olsa o tapıb çıxardacaq. İnşallah. Davam edir. Balığın sezonudur, necə deyərlər. Baxın sizcə, dörtlük tərəf qamış, bugünkü seçdiyim yer. Qamış rahatı olunub, tam yaxşı sakit yerdir. Burada, burada da aşağılarda yer axtarırlar özləri üçün yoldaşlardır. Söz vermişdim sizə, hər qəşək balıq tutduqda sizi də agah edin, nəzər üzə çatdırın. Qismət olar sizə gələrsiniz, inşallah vaxtınız olanda. Baxın, hər tərəf gözəl yer, sakit. Balıq da ki, göz qabağındadır. Balığı da göstərəcəm. Biz baxın, təsəvvüzü götürün ki, çəkilərdir, 2 kiloluq çəkilər, kartlar. Baba, baba, bu da çəkilərlə doludur. Baxın, bu saat, hamısı çəkidir, kart da var. Bax, bunlar hamısı çəkilərdir. Baxın, həmişəki kimi yenə də uğurlu keçir, balıq olmaz, yaşay burada, balıq lazımdır. Gəlsinlər dostlar, qardaşlar, hamısı bunlar bu gözəl balıqlardan inşallah. Hələlik bu qədər, Danleş indi əlaqə saxlayarıq inşallah. Bir iki kəlmə deyib bu səyahət barədə. Ay, müəllim balığa gəlməyəcək. Biz balığın açıqışını edəməyəcək. Gərək gətirək də o işə. Gərək gətirək. Qırsımı qırsın, qırmağı görsün, gəlsin bu gülə. Biz də balığımızı çıxın. Cəmaat da dənzərə gəlsin. Həvəsə gəlsin. Həvəsə gəlsin. Həvəsə gəlsin, zaman görəmək. Dostlar, bugünkü balıq da belə getdi. Günümüzə. Bu şərbətdə. Balıqlar göstərir. Görsətməni, düşər-düşməməzliyi olur, valla. O qədər göstərdim, göstərdim axırı. Onu dalda yerə qoy, çay qaynadın. Çay qaynadın, yaxşı çaylanaqın bir.
Nuru başka ne? Başka şey var. Hal odundan zaten. Kaynat o kaynat nasofkaya oturacak o beyazlarla akşam kurmalıyım. Ben yaralı yerime toplamıyorum. Balık tutmak oldu. Ondan başka balık yok. Balık su bir anda ki orada durur. Balık öyle şey yedi. Akla gelmeyen yedi o. Akla gelmeyen yedi. Olar. Bu da büyük balık.